Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Xaçmaz Regional Mədəniyyət İdarəsi, Şabran Rayon Heydər Əliyev Mərkəzi, Qoşudbanı Natavan 297. Qoşudbanı Natavan Qarabağın sonuncu hakimi Mehdiqulu Xancavanşirin qızıdır. O, 1832-ci ildə Şuşada anadan olmuşdur. Natavan Azərbaycan mədəniyyəti tarixində lirik şair və rəssam kimi şöhrət tapmışdır. Ərəb və fars dillərini mükəmməl bilir. Nizami və Füzuli, Nəvai kimi nəhəng klassiklərin əsərlərini mütaliə edir və onların yaradıcılığından bəhrələnirdi. O, kasıblara, kimsəsizlərə də əl tutmaqla bərabər Şuşaya su çəkdirmişdir. Xan qızı bulağı adı ilə məşhurlanan bu bulaq hal-hazırda da vardır. Xan qızı Şuşada məclisi ün, dostluq, ülfət məclisi yaratmış, bütün xərclərini özlərinə götürmüşdür. Və onun şeirlərində bədbin ruh hakim təsilir. Oğlunu cavan yaşında itirən şairə ağlaram, olaydı, getdi, sənsiz, ölürəm şeirləri ilə nakən köçmüş oğluna həsr etmişdir. Natavanın bir sıra şeirlərinə mahnılar bəslənmişdir. 1897-ci il oktyabrın 1-də vəfat edən Natavanın məzarı Ağdamın İmarət qəbirstanlığındadır. Şairənin Bakıda heykəli, Şuşada büstü, Ağdamda qəbrüstü abidəsi qoyulmuşdur. 2020-ci ildə torpaqlarımız yenidən azad olunduqdan sonra Şuşadakı Natavan evi yenidən təmirə başlanmışdır. Qoşudbanı Natavanın bədii irsi hal-hazırda da təqdim olunur, şeirləri öyrənilir.